Sülh müqaviləsinin imzalanmasına qədər itirilən hər gün Ermənistanı daha böyük itkilərə yaxınlaşdırır. Bunu Azərbaycan Təhlükəsizlik Şurasının katibi General Polkovnik Ramil Usubov qeyd edib. Onun sözlərinə görə tarixə qovuşmuş Qarabağ münaqişəsinin ən böyük ziyanını elə erməni xalqı Ermənistan Respublikası çəkdi və hələ də çəkir. Avanturist rəhbərlər onu böyük mərhumiyyətlərə, dərin böhrana məhkum etdi. Siyasi xaos, iqtisadi və sosial tənəzzül, korrupsiyalaşdırma və dövlət aparatı darmadağın edilən ordu və utan verici məğlubiyyət, nəhayət vətəndaşı qarşı durması, xaricə, kütləvi, miqrasiya və erməni xalqının faciələrinə əks etdirən digər belə amillər Ermənistanın artıq geriyə dönməz son iflas astanasında olduğunu göstərir. Ramil Usubov vurğulayıb ki, sülh müqaviləsinin imzalanmasına qədər itirilən hər gün bu ölkəni daha böyük itkilərə yaxınlaşdırır. Sərhədlərin delimitasiyası və demarkasiyası prosesini yekunlaşdırmaq, sülh müqaviləsini imzalamaq indi daha çox Ermənistana lazımdır. Azərbaycan öz ərazi bütövlüyünü tam təmin edib, sərhədlərimiz bütünlüklə nəzarətə götürülüb. Qarşı tərəfdən ölkəmizə təhlükə yaradan strateji mövqeylər hər tərəfli müşahidəmiz altındadır deyə Təhlükəsizlik Şurasının katibi əlavə edib.